Paralel köçürmədə hipotenuzun uc nöqtələri A06 və B80 olan ABC düzbucaqlı üçbucağın xaricinə çəkilmiş çevrənin mərkəzi D27 nöqtəsinə köçür. Bu paralel köçürmədə B nöqtəsi hansı nöqtəyə köçər? A nöqtəsi 0,6-dır. Burada yəni götürsək ki, bu tutalım. Buradakı A nöqtəsidir. 8,0 da B nöqtəsidir. Üçbucağın, düzbucaqlı üçbucağın xaricinə çəkilmiş çevrənin mərkəzi onun hipotenuzun üzərində yerləşir və yəni AB parçasının orta nöqtəsidir bu. Biz bu nöqtəyə bir O desək, deməli O onun koordinatları x0, y0 olaraq qeyd etsək, A-nın koordinatları 0,6, B-nin koordinatları isə 8,0 idi. Orta nöqtənin tapılmasına əsasən yaza bilərik ki, 0 üstə gəlsin 8/2 və 6 üstə gəlsin 0 bölünsün 2. Bu orta nöqtənin koordinatlarıdır. Buradan alırıq ki, x0 bərabərdir 8-in yarısı 4, 6-ın yarısı 3. Yəni O nöqtəsi 4, 3 nöqtəsi 2, 7 nöqtəsinə köçürsə, B nöqtəsi hansı nöqtəyə keçər? Qeyd edək. Deməli, O nöqtəsi paralel köçürmədə D nöqtəsinə 2, 7-yə köçübsə, 4-dən 2-yə getmək üçün biz 4 çıxılsın 2, 3-dən 7-yə getmək üçün isə 3 üstə gəlsin 4 istifadə edərik. Deməli, burada x' bərabərdir, x çıxılsın 2, y' isə bərabərdir, y üstə gəlsin 4 alınar. Və B nöqtəsinin koordinatları 8,0 idi. Hansı nöqtəyə köçər? Bunun üçün x-dən 2-ni çıxıb, y-in üzərinə 4 əlavə etmək lazımdır. Yəni, alarıq 6 və 4 nöqtəsini.